Salam dəyərli izləyicilər, ölkədə baş verən ən son hadisədən anında xəbərdar olmaq üçün günün yeni xəbəri rəsmi YouTube kanalına abunə olmaqla xəbərdar olun. Abşeron rayonu Gənclər şəhərciyində 2002-ci il təvəllüdlü Ayşən Kazımovanı yaşadığı mənzilin eyvanından həyat yoldaşı Hüseyn Kazımovun qəsdən mənzildən yerə atması ilə bağlı bəzi detallar məlum olub. Butat xəbər verir ki, arvadı Ayşən Kazımovanın xəyanət etməsindən xəbər tutan Hüseyn Kazımov onu pəncərədən atıb. Aparılan araşdırmalar zamanı Ayşən Kazımovanın həyat yoldaşı 2002-ci il təvəllüdlü Hüseyn Kazımov tərəfindən qısqanclıq zəminində aralarında yaranan mübahisə zamanı qəsdən mənzildən yerə atıldığı müəyyən edilib. Hüseyn Kazımov polis əməkdaşları tərəfindən saxlanılıb. Araşdırmalar aparılır.